Бәлі, қсуси карантин режимі қайдаларының мүхтәліф yollarla pozulması, həmin dövrdə işləməyən şəxslərə və əstəminatlı ailələrə ayrılmış ərzaq yardımlarının paylanılmasında yol verilmiş. Negativ hallara qarşı prokurorluq orqanları tərəfindən qanuna müvafiq tədbirlər davam etdirilir. Və bu istiqamətdə aparılan araşdırma çərçivəsində bir neçə rayonda icra nümayəndələri işdən çıxarılıb, barələrində də cinayət işi başlanılıb. Masallı, Quba, Cəllabad və Zərdab rayon icra hakimiyyəti başçılarının inzibati ərazi nümayəndəliklərinin bəzi vəzifəli şəxslərinin qanuna zidd hallara yol vermələri barədə yerli icra hakimiyyətlərindən rayon prokurorluqlarına daxil olmuş müraciətlərə baxılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, araşdırma zamanı Masallı rayon icra hakimiyyəti başçısının Ərkivan qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi İsrail Tağıyevin 74 nəfərə qanunsuz arayış verdiyi üzə çıxıb. Eləcə də Quba rayon icra hakimiyyəti başçısının Vladimirovka kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi İslam Abayevində ayrı-ayrı şəxslərə Qusar rayonuna getmələri üçün qanunsuz arayış verdiyi müəyyən edilib. Cəllabad rayon icra hakimiyyəti başçısının Şiləvəngə kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Bağır Şirəliyevin isə Heydər Əliyev fondu tərəfindən imkansız ailələrə göndərilən ərzaq yardımının paylanması zamanı negativ hallara yol verdiyi, ərzaq paylarını özünü və muavini Rəşad Seyfullayevin yaxın qohumlarına, o cümlədən kəndin imkanlı şəxslərinə payladığı məlum olub. Zərdab rayon icra hakimiyyəti başçısının Məmməd Qasımlı kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin muavini Mətəf Mikaylovun da Heydər Əliyev fondu tərəfindən göndərilmiş ərzaq yardımını imkansız ailələrə deyil, yaxın qohumları və kəndin imkanlı şəxslərinə paylamasına əsaslı şübhələr müəyyənləşib. Həmin şəxslər icra hakimiyyəti başçılarının əmirləri ilə tutduqları vəzifədən azad ediliblər. Toplanmış materiallar üzrə cinayət işləri başlanıb. Elşad Bayramoğlu, Şəlalə Ağaşirinova, ATV Xəbər.